Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Epilepsiya xəstəsi gedir, yəni ki, beyində genişləmə, mayələmə gedir. Yəni ki, özündən tez-tez gedir. Yəni ki, çox acınarlıqdır, yəni ki, çox pisdir vəziyyətimiz. Yəni ki, xəstə zobi var, südürqəsi var. Yəni, belə şeylər çoxdur. Özündən tezlik edir, hara gəlir, yıxılır. Çünki mən üzümü tutub xeyrxalq insanlara çox xaş edirəm ki, bizə kömək olun. Yəni ki, heç cürə imkanım yoxdur ki, mən bunu müalicə edeyim, əməliyyat edeyim. Yəni, imkanım yoxdur, özüm də kirədə qalır burdə. Kirə pulunu da mən verə bilmirəm. Yəni, imkanım yoxdur da, nə sosial alıram, nə pensiya alıram, heç bir yerdə mənə köməkli olunmur. Çünki bir uşağım da südürgə keçirib, nədirsə bilmirəm, gözlərindən şəpliyi var. Yəni ki, bir gözü də çox zəif görür. Ona görə imkanım yoxdur ki, mən bunları müalicə edeyim. Yəni ki, iki uşağım da məktəbə düşür ki, imkanım yoxdur ki bunu. Mən məktəbə qoyum, paltar alım, yəni ayaqqabı alım. Dəftər alım, rüçk alım, sonq alım. İmkanım yoxdur, heç cürə yoxdur. Yəni ki, iynə dərmanı mən pul tapa bilmirəm ki, alım mən. Yəni ki, bundan qaba gedirmişə. Fəaliyyətçilik edirdim. 5-10 manat alırdım, bir tər dolanırdı. Amma 2 aydır, poçta 2 aydır gedmirəm işə. Çünki yoldaşım özündən tez-tez gedir. O səbəbə görə də mən evdə məcburən qalıram yanında. İşə gedə bilmirəm. Çünki qonşular olmasa, çünki laf vəziyyətim pis olacaq. Ki, xeyrxalq insanlardan çox xahiş edirəm ki, bizə yardım etsinlər. Çünki vəziyyət çox pisdir. Yəni ki, gördüyün kimi pisdir, çoxdur. Belə çox da danışa bilmirəm. Yəni ki, nə deyim? Yəni ki, çox xahiş edirəm ki, kömək edəsiniz. Heç bir yerdə mənə yardım olunmur. Çünki sosial yardımdır, pensiyadır, bunlar mən almıram, heç birdən yardım. Hər yerə də müraciət eləmişim, heç bir mənə cavab gəlməyib ki, ya kömək eləyər, ya eləməri, heç cürə. Üç dənə uşağımız var, özüm xəstəyəm. Neçə gündür yoldaşım işə çıxa bilmir. Üç uşaq məktəbə gələcəkdə oğlum da məktəbə düşür, qoya bilmirik. Oğlumun gözlərində çəpliyi var. Sadəcə sizdən xahiş edirəm, bizə kömək edin Allah rızası üçün. Çox xahiş edirəm ki, artıq dərəcədə bizə kömək edin. Yəni, bu uşaqda qüsur deyən ki, gözlərində ayrılıq var. Bir gözü elə bir çox zəif görür də. Yəni ki, çox zəif görür. O gördüyün kimi bilmək olur da necə zəifdir. Necə bu gücüm çatmır ki, yəni ki, nə əməliyyat eləməyə, nə də ki, müalicə eləməyə. Yəni ki, yoxdur. Bu iki uşaq da yəni ki, məktəbə düşür. Onda imkanım yoxdur ki, mən məktəbə qoyum. Yəni ki, gələr sonka alasan, dəftər alasan, paltar alasan, ayaqqabı alasan, o imkanım yoxdur məndə. Çünki yoxdur da imkan mən, yəni ki, müalicə edeyim ya əməliyyat edeyim, o pulum yoxdur məndə. Çünki kirədə qalıram mən burada, kirə pulu heç verə bilmirəm, yəni ki, yoxdur da, yəni ki, verə bilmirəm mən. Xeyrxalq insanlardan çox xahiş edirəm ki, bizə kömək etsinlər.